الحمد لله رب العالمين والصلاة والسلام على رسولنا محمد وعلى آله وصحبه أجمعين أما بعد السلام عليكم ورحمة الله وبركاته الله يدرهم إن شاء الله عز وجل bu məclisimizi bərəkətli etsin. Təbii ki, qardaşlar, yəni çox uzatmadan qısa bir nəsihət etmək istəyirəm. Və şübhəsiz ki, bu nəsihətə ilk öncə özüm yəni ehtiyaclıyam. O da yəni müsəlmanın elm tələbinə qarşı olan münasibətidir. Müsəlmanın, hər bir müsəlmanın elm tələbinə qarşı olan hərsliyi. Yəni, müsəlman və elm, müsəlman və elm tələbi. Bu mövzu belə bir mövzudur ki, yəni, hər bir müsəlman bilməlidir ki, ümumiyyətlə, İslam dini elm üzərində qurulub. Allah Azə və Cəllənin bütün əmirləri, bütün qadağanları və bütün şəri əhkamlar elm üzərində qurulub. Və necə ki, şəriətdə bir qayda var. Deməli, vacibin özü ilə tamamlandığı şeyin özü də vacibdir. Bu şəri qaydadır. Vacibin özü ilə tamamlandığı şey də vacibdir. Yəni, məsələn, misal olaraq, Sübh namazına durmaq, sübh namazını vaxtında qılmaq başqa namazlar üçün vacibdir. Və əgər bir insan axşam vaxtında yatmasa və bunun səbəbi ilə sübh namazına dura bilməsə, məlumdur ki, bu harama girir. Və lakin, ümumiyyətlə, müsəlmanın axşam vaxtında yatmasının hökmü nədir? Müsəlmanın axşam vaxtında, yəni tez yatmasının hökmü mübahdır. Yəni, vacib deyil, mübahdır. Və lakin, əgər gec yatması ilə, axşam gec yatması ilə, səhər onun səbəbi ilə sübh namazına vaxtında dura bilməyəcəksə, bu halda onun gec yatmasının hükmü nə olur? Onun üçün caiz deyil. Və tez yatmasının hükmü nə olur? Ona vacib olur. Nə üçün? Çünki sübh namazına durması, sübh namazını vaxtında qılması tez yatmasına bağlı olduğuna görə. Ona görə bu misaldır. Alimlər deyiblər ki, yəni bu həm də usulda qaydadır ki, yəni vacibin özü ilə tamamlandığı şey də vacibdir. Bu misal nə üçün qeyd etdim? Ona görə qeyd etdim ki, bütün şəri əhkamlar Allah subhanahu taalanın bu dində qanun olaraq qoyduğu bütün hökmlər, Allah Azə və Cəllənin bütün əmirləri, bütün qadağanları elm üzərində qurulub. Yəni, din elm üzərindədir. Yəni, məsələn, Allah Azə və Cəllə bizə namaz qılmağı əmr edib, bizə oruz tutmağı əmr edib, zəkat verməyi, həcc etməyi əmr edib. Və bu şeylərin icrası elmsiz mümkün deyil. Ona görə alimlər deyiblər ki, vacibin tamamlandığı şeyin özü də vacibdir. Deməli, elm tələb etməyin özü də vacibdir. Çünki səndə elm olmasa, namaz barədə, zəkat barədə, oruz barədə və s. qurban kəsmə, yəni Allah Azə və Cəllənin bu dində hökm olaraq, ortaya hökm olaraq qoyduğu bütün əmirləri, bütün qadağanları barədə, onların icrası ilə əlaqəli. Yəni, bütün məsələlər elmə bağlıdır. Və bu əməllər vacib olduğuna görə və bu əməllər də elmsiz icra edilə bilinmədiyinə görə elm tələbi də artıq vacib hökmünə düşür, tək bu qaydaya görə yox. Ümumiyyətlə, elm tələbinin vacib olmasına Quran və sünnədən kifayət qədər dəlillər var. Və məsələn, Peyğəmbər sallallahu aleyhi və səlləm məşhur hədisində buyurur ki, elm tələbi hər bir müsəlman kişi və qadının üzərinə vacibdir. Düzdür, bu hədis, yəni isnad yönü ilə bəzi alimlər zəif görsələr də, o qədər çox sənədlə rəvayət olunub ki, alimlər bu hədisin, yəni hökm barəsində deyiblər ki, hədis səhih dərəcəsinə çatıb və ən azından həsən dərəcəsinə. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmdən bu sabitdir ki, Allah Rasulü buyurur, elm tələbi hər bir müsəlman kişinin və hər bir müsəlman qadının üzərinə vacibdir, fərzdir.
Və təbii ki, biz bu cür hədisləri oxuyanda, yəni əksər hallarda üstündən keçib gedirik. Ancaq məsələn bir müsəlmana deyilsə ki, namaz qılmaq fərzdir, məsələn namaz qılmaq vacibdir. Bu necə qarşılanar? Yəni qılmasan haramdır. Və sənə vacibdir. Sən bununla mükəlləfsən ki, bu ibadəti icra edəsən. Əgər birinə deyilsə ki, məsələn oruç tutmaq vacibdir, həmçinin. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, elm tələbi hər bir müsəlmanın üzərinə vacibdir. Sadəcə olaraq bu gün müsəlmanlarda belə bir hal var. Yəni elə bilirlər ki, Allahın bu dində əmr etdikləri İslamın rukunlarından ibarətdir. Yəni namaz, oruç, zəkat, həcc əslən belə deyil. Allah Azza ve Celle bu dində vacib etdiyi çox şeylər var. Sadəcə olaraq onlardan şəhadətdən sonra dördü İslamın rukunlarıdır. Lakin bunun kənarında vaciblər çoxdur. Və onlardan da birisi elm tələbidir. Yəni hər bir müsəlmanın üzərinə elm tələb etmək vacibdir. Sadəcə olaraq alimlər deyiblər ki, yəni elm tələbi və ya tələb olunan elmlər iki səbəb. Elə elmlər var ki, fardul kifayədir. Yəni bir qisim müsəlman onu öyrənsə, digər müsəlmanların üzərindən o məsuliyyət götürülür. Məsələn, misal üçün hədis usulu və ya usul-i fiqh, qavaidul fiqhiyyə və ya məsələn təfsir elmi və ya ərəb dili qrammatikası, lüğa, nəhv, sarf, bəlağ və s. Bu elmləri öyrənmək, hətta sual verilsə ki, bu elmləri öyrənməyin hükmü nədir? Cavab budur ki, fərzdir. Ümumiyyətlə fikir verin, yəni İslam elmləri içərisində elə bir elm yoxdur ki, deyilsin ki, bu elmin tələbi müstəhəbdir. Yox, bütün şəri elmləri hökmü vacibdir tələb etmək. Sadəcə olaraq fərq bundadır ki, bayaqları, zikrlədiyim elmləri tələb etməyin hökmü fardul kifayədir. Yəni bir qisim müsəlman, məsələn, alimlərdən, elm tələbələrindən bir qismi bu elmi öyrənirsə, artıq digər müsəlmanların üzərindən bu məsuliyyət götürülür. Lakin bəzi elmlər var, qardaşlar, o elmləri tələb etmək, sənin üzərinə, yəni hər bir müsəlmanın üzərinə fard olayındır. Yəni gündəlik 5 vaxt namaz qıldığın kimi, Ramazan orucunu tutduğun kimi bu elmləri tələb etmək fard olayındır. Kim bu elmləri tələb etməsə, qiyamət günü Rəbbi önündə cavab verəcək. Namaz qılmayan cavab verdiyi kimi, oruc tutmayan cavab verdiyi kimi, üzürsüz yerə, heç bir şəri üzrü olmadan oruc tutmayan, necə ki Rəbbi önündə cavab verəcək, bəzi Yəni, elmin bəzi qisimləri var, hansı ki onları tələb etmək fardul ayındır, hər bir müsəlmanın üzərinə o elmlərdən qafil olan və heç bir üzrü olmadan o elmləri tələb etməyən Rəbbi önündə cavab verəcək. Və bu elmlər də əsasən hansılardır? Ən birincisi, Quranı oxumaq. Yəni, ən azından Quranı ərəbcə hər bir müsəlmanın oxuması vacibdir, hükmü vacibdir. Quran-ı kərimi ərəbcə oxumağı, öyrənmək fard olayın. Və ikinci qisim elm, əqidənin əsaslarını öyrənmək. Və təbii ki, yəni tohid elmi, əqidə elmi çox genişdir. Və lakin o məsələlər ki, hansı ki insan onunla İslam'a gəlir, yəni müsəlmanın əqidəsi, İslamı o əsaslar üzərindədir. Məsələn, imanın rükunları, müsəlmanın tohidin, şirkin nə olduğunu bilməsi, yəni əqidənin əsaslarını öyrənmək hər bir müsəlmanın üzərinə fard olandır. Və üçüncü qisim, elmlər də müsəlmanın gündəlik etdiyi ibadətlərlə bağlı olan elmlərdir. Gündəlik ibadətlərlə bağlı olan elmlər və ya gələcəkdə edəcəyi ibadətlərlə əlaqəli olan elmlər. Məsələn, namaz, dəstəmaz, təyəmmüm, qusul, məsələn, Ramazan orucu. Bu ibadətlərlə əlaqəli əhkamları öyrənmək hər bir müsəlmanın üzərinə fard olayındır. Sadəcə olaraq, nə səviyyədə? O səviyyədə ki, bu ibadətləri icra edə biləcək səviyyədə, ən azından. Çünki namazın əhkamları çox genişdir. Ola bilsin, Məsələn, namaz barədə ciltlərlə kitablar olsun. Məsələn, namazdakı xətalarla əlaqəli
400-500 səhifəli kitab olsa, təbii ki, hər bir müsəlman bunları bilməyə bilər. Və lakin, gündəlik ibadətlərin icrası ilə əlaqəli o, ona yetəcək elm ki var, bu elmləri tələb etmək hər bir müsəlmanın üzərinə fərzdir. Çünki bu elmlər tələb olunmasa, bu ibadətlər də icra oluna bilməyəcək. Və həmçinin qeyd elədim ki, gələcəkdə edə biləcəyin ibadətlər. Məsələn, bugün insanın imkanı çatmır, zəkat vermir. Və lakin gələcəkdə imkanı olsa, zəkat verməli olsa, həmin anda zəkatın əhkamlarını öyrənmək ona farqlı aynı olur. Və məsələn, bugün bir imkanı yoxdur, həcc etmir. Ona həmin anda həccin əhkamlarını öyrənmək fərz deyil. Və lakin gələcəkdə həcc edəcəksə, o qapı buna açılsa, həmin anda həccin əhkamlarını öyrənməsi ona farqlı aynı olur. Yəni, alə kulli hal, yəni biz görürük ki, yəni şəriətdə elmin elə qisimləri var ki, hər bir müsəlmanın üzərinə fərzdir. Və həmçinin biz Quran ayələrinə, Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərinə baxsaq görərik ki, ümumiyyətlə elm və elm tələbi müsəlman üçün şərəfdir. Peyğəmbər sallallahu əleyhi və səlləm öz kitabında bilməyənlərlə bilənləri bir-birindən ayırır. Və buyurur ki, "Qul hal yastavillezine ya'lemun vellezine la ya'lemun." De ki, heç bilənlərlə bilməyənlər eyni olarmı? Allah Azza və Celle bilənlərlə bilməyənləri eyni tutmur. Və həmçinin bilməyənləri bilənlərə tabe edir. Və buyurur ki, fəsəlu əhlə zikri in kuntum la ta'lamun. Bilməyənlər, yəni bilmədiyiniz şeyləri zikr əhlindən soruşub öyrənin. Və yəni elm, ümumiyyətlə elm tələbi, ümumiyyətlə müsəlman, yəni elm tələbinə həris olmalıdır. Necə ki, söhbətin əvvəlində dediyim kimi, din bunun üzərində qurulub. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmdən sonra sahabələr bu dini, bu elmlə onlardan sonraki nəsillərə ötürür. Və sahabələr də özlərindən sonraki nəsillərə. Və beləcə din elm üzərində gəlib bizə çatır. Və bizə vacib olan bu elmə qarşı, yəni, ehtimam göstərməkdir. Və lakin, doğrudan da bugün, yəni, həqiqət budur ki, bir çox müsəlmanlarda elmə qarşı ehtimam zəifdir. Və bunu da biz bir neçə halda görürük. Məsələn, misal desək, məsələn, gəlin 10 il, 15 il bundan qabaqki halımızla indiki halımızı müqayisə edək. Bir 10 il, 15 il, 20 il bundan qabaqki halımızla indiki halımızı müqayisə edək. İndiki vəziyyətimiz çox azınacaqlıdır. Halbuki o vaxt İndi burada, əlhəmdə, yaşda böyük olan qardaşlarımız var. Yəni, onlar daha yaxşı bilirlər. Hansı ki, o vaxt elm tələb etmək üçün güclü şərait də yox idi. Yəni, indiki kimi bu texnologiya yox idi. Tutaq ki, internet saytları, sosial şəbəkələr, yəni çap olunmuş kitablar, disklər, belə şeylər yox idi. Nə idi? Və tələbələr də az idi. Və lakin bərəkət var idi. Çünki cəmaatın elmə qarşı ehtimamı var idi. Və o vaxt, məsələn, bir tələbə dəst deyəndə, həmin dəstlər kasetdə çıxardı. Kasetin A üzündə yarım saat, B üzündə yarım saat. Yəni, bir kasetdə bir saatdır, saat yarımlıq dərs olardı. Və lakin qardaşlar o cür kasetləri həsrətlə gözləyirdilər. Və hətta o kasetləri əldə etmək üçün pul xərcləyirdilər. Məsələn, bugün həmin qardaşların evinə girirsən, o kasetləri kimi saxlayıb, yatağının altından iki dənə yeşik kaset çıxarır. Halbuki bugün o iki dənə yeşik kaset bir dənə diskdədir. Cibbə qoyursan, yəni Allah subhanahu wa ta'ala o qədər rahatlandırır bizim üçün. O vaxtı bir balaca risalə, broşur çıxırdı, həmin kitabı növbəti broşur çıxanacan 10 dəfə oxuyurdular və oxuyacaq qardaşlara verirdilər. Və növbəti çıxacaq kitabı və ya kaseti bu cür həsrətlə gözləyirdilər. Və subhanallah, və beləcə Allah Azza və Cəllə bu dəvətə bərəkət vermişdi. Həmin qardaşların dəvətinə bərəkət vermişdi. Həm dəvətlərində, həm danışıqlarında, əməllərində, ibadətlərində bərəkət var idi. Və bunun da əsas səbəbi nə idi? Elmə və elm tələbələrinə qarşı olan ehtimam. Və lakin bugün vəziyyət necədir? Tamamilə dəyişib. Bugün, məsələn, hər bir müsəlman evində oturur, yəni elm, yəni ovucunun içindədir. Nəinki sosial şəbəkələr, hətta görsən, WhatsApp qrupları var, hər bir tələbənin bir neçə WhatsApp qrupu var. Yəni, evinin içində istədiyi
tələbəyə əli çatır və istədiyi tələbədən istədiyi mövzu ilə əlaqəli istədiyi sualı soruşub cavabını götürə bilir. Yəni bu qədər rahatlanıb. Yəni elm sənin evin içindədir. Lakin buna rəğmən görürsən ki, əvvəlki bərəkət yoxdur. Bu da həmin o qardaşların elmə qarşı olan ehtimamının zəifliyidir. Və ya məsələn başqa bir misal gətirsəm, biz bunun da şahidi olmuşuq. Məsələn vaxtı ilə necə idi? Elm tələb etmək istəyən elm tələbəsinin, yəni o tabir caizdirsə, ayağına gedərdi. Yəni elm tələb etmək istəyən o elmi öyrədənin yanına gedərdi ki, hətta onun dərsində iştirak etsin. Yəni o bərəkətdən faydalansın. Hətta vallahi elə olurdu ki, bəzən yəni qardaşlar tanıyırdıq ki, məsələn Sumqayıtdan gəlirdi Bakıya hansısa qardaşın tələbənin dərsində iştirak etməyə və məqsədi bir dənə suala cavab tapmaq. Bir dənə suala cavab üçün bir şəhərdən bir şəhərə gəlirdi. Amma bu gün əksinədir. Görürsən ki, elm tələbələri elm tələb edənlərin yanına gedir. Amma o ehtimam yoxdur elmə qarşı, elm tələbinə qarşı o ehtimam yoxdur. Necə ki, İmam Buxari rəhməhullahın zamanında maraqlı bir hadisə olur. Buxaranın əmiri öz elçisini göndərir İmam Buxarının yanına və deyir ki, İmam Buxarını öz yanına tələb edir. Və deyir ki, İmam Buxari gəlsin və Səhihul Cəmi, yəni yazdığı Səhih Buxari adı ilə məşhur olan Səhihul Cəmi kitabını və bir də Rical kitabı olan Tarixul Kəbiri götürüb gəlsin yanıma. Və mən o iki kitabı İmam Buxarının dilindən eşitmək istəyirəm. Və İmam Buxari əmin elçiyə deyir ki, və görün İmam Buxarını çağıran kimdir? Buxaranın əmiri. Və İmam Buxari həmin elçiyə deyir ki, get Buxaranın əmirinə de ki, elmi tələb edən ayağına gəlmir. Əgər o bunu istəyirsə, bu iki kitabı məndən dinləmək, gəlib məni öz məscidində və evimdə tapsın. Yəni bu cür, və təbii ki, bu İmam Buxarının təkəbbürlüyü deyildi. Və lakin İmam Buxari nə edirdi? Bu ibrət idi. O əmirə nəsiyyət idi. Yəni elmin heybətini və elmin şərəfini qoruyub saxlamaq. Və bugün bu şey əslində hər bir müsəlmanın üzərindədir, qardaşlar. Yəni elmin şərəfini saxlamaq. Əslində elm tələbəsinə olan hörmət o elm tələbəsinin şəxsindən çox Allahın dininə, elmə olan hörmətdir. Və müsəlmanlar buna daha çox, yəni ehtimam göstərməlidirlər. Yəni çox uzatmaq istəmirəm. Yəni yenə də deyirəm, şək yoxdur ki, bu və bu qəbildən olan nəsihətlər ən birinci biz özümüz yəni müxtasıq. Və lakin yenə də deyirəm, yəni qardaşlar, bu babda, bu yöndə son dərəcə diqqətli olmaq lazımdır. Yəni yanımızda, görəvizdə elm tələbi üçün nə fürsət varsa ondan istifadə edin. Bu nemətdir. Nemət o zaman artır ki, nemət o zaman qalıcı olur ki, qul o nemətə qarşı şükür edir. Və bu gün biz bu nemətin içindəyik və buna şükür etmək bizə vacibdir. Və bu nemətə şükür etmək də, yəni o elm ki var və elm tələbələri onların haqqını ödəməkdir. Həmçinin sonda başqa bir misal da çəkmək istəyirəm, bu da çox acınacaqlı bir haldır. O da nədir? Görürsən ki, qardaşlar, elmi dəstlərə olan hərislilik çox azalıb. Elmi dəstlərə qarşı olan hərislilik çox azalıb. Amma elə məsələlər var, məsələn, biz bunu özümüzlə müşahidə edirik. Məsələn, görürsən ki, hər hansı bir tələbə, bir qardaş, hətta deyərdim ki, sənə, mənə hava su kimi lazım olan, hansı ki bu bizə fayda verəcək, bu dünyada və ahirətdə. Bu bizə qalacaq, qalıcı fayda verəcək bizə, bizdə iz bıraxacaq, qalıcı iz, bizə hava su kimi lazımdır. Belə bir dərs keçir, baxırsan ki, o dərsi keçəndən sonra üstündən aylar keçir, həmin dərsi izləyən 100 nəfər, 150 nəfər qardaşlar şikayət edirlər. Hətta bəzən olub ki, qardaşlar WhatsApp vasitəsilə şəkillərini həmin dəstlərin çəkib göndəriblər ki, buna bax.
Və bunun müqabilində bəlkə də kiməsə lazım olmayan, yəni, məsələn, fitnə ilə əlaqəli və hər hansı bir söz söhbət, hətta bəzən, yəni, bir səs ortaya çıxır, heç o səsin sahibisi elm tələbəsi də deyil, sıravi bir müsəlman. İndi, yəni, WhatsApp-da yazıb və qoyurlar, məsələn, YouTube kanallarına. Üstündən 2 gün keçib, 2000 adam baxır. Subhanallah, bu bəladır. Və bəzən qardaşlar sual verirlər ki, məsələn, mənim özümü sual verəndə ki, deyirdilər ki, qardaş, nə üçün, məsələn, rafizlərlə əlaqəli olan o dəstlər ki, var idi, rəddiyələr, onlar dayandırdı. Səbəb bu idi. Səbəb bu idi. Çünki qardaşlar səhv istiqamətlənirdilər. Və insan özü-özündə qorxu keçirir ki, bəlkə bunun səbəbi sən olarsan. Biz bilirik, biz Azərbaycanda yaşayırıq, buna ehtiyac var və daima da olacaq. Lakin qardaşların düzgün tərbiyələnməsi elm tələbi istiqamətində bidət əhlinə rədd verməkdən daha önəmlidir. Bidət əhlinə rədd verməkdən daha önəmlidir. Çünki sən kimisə oddan çıxarmaq naminə özünü oda ata bilməzsən. Şəriətdə belə qayda yoxdur. Kimisə oddan çıxarım və bunun müqabilində özümü oda atım. Yəni, mən kiməsə bidət əhlinə rədd verəcəm və bunun səbəbi ilə qardaşların tutaq ki, elm tələbində o istiqamət ki var, doğru istiqamət, yəni, səhv yönə gedəcək, bu bizə lazım deyil. Aydındır. Ona görə qardaşlar bu məsələlərdə diqqətli olmalıdırlar. Elm tələbində son dərəcə diqqətli olmalıdırlar və bunun haqqını ödəməlidirlər. Yəni, elm tələbi üçün nə fürsət varsa, qardaşlar bundan istifadə edir. Çünki bizim dinimiz bunun üzərində. Və dua edirəm ki, Allah Azərbaycə Cəllə bizə eşitir, fayda götürən qullarından etsin. Sallallahu alə Muhammedin və alə əlihi və sahbihi və səlləm. Sadəcə olaraq, mən yəni bir gələndə də bir mövzu hazırlanmamışdım. Sadəcə, bəzi qardaşlar dilə, yəni ehtiyac var bu mövzuda. Yəni, səbəbdən nasıl olacaq? Bu, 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 bu